Azərbaycanın işğal edilmiş Dağlıq Qarabağ bölgəsində ötən gün yerli öz idarəetmə orqanlarına seçkilər adı altında növbəti seçki şousu təşkil edildi. Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icması bununla əlaqədar bəyanat yaydı. Bəyanatda bildirildi ki, reallıq hissini itirmiş təcavüzkər Ermənistan və əlaltısı olan cinayətkar Qarabağ xuntasının atdığı bu addım tam qanunsuzdur, heç bir hüquqi əsası yoxdur və demokratiya seçki adına böyük bir təhqirdir. Biz Dağlıq Qarabağ Azərbaycanlı icması olaraq həmin seçkiləri pislədiyimizi və bu seçkilərin məhz Azərbaycan işğal olunmuş ərazilərinin işğal altında qalması, orada etnik təmizləmə aparılması, Azərbaycanlı əhaliyə qarşı soyqırım törədilməsindən sonra keçirildiyinə görə bu seçkilərin hüquqi əsası olmadığını bəyan edirik və bu seçkilərin heç bir nəinki hüquqi əsası, heç mənəvi və əsası yoxdur və ümumiyyətlə Azərbaycan Dağlıq Qarabağ bölgəsindən qovulmuş insanlar həmin ərazilərə qayıtmayınca və Azərbaycanın ərazi bütövlüyü bərpa olmayana qədər orada hansısa bir seçkinin keçirilməsinə söhbət gedə bilməz. Həmin qondarma cinayətkar xuntanın nümayəndələri, rəhbərləri adlandırılan Bako Sahakyan, Aşot Qulyan və digərlərinə xatırlatmaq istəyirəm ki, məhz biz Dağlıq Qarabağ Azərbaycanlıları oradan qovulmuş və oranın həmin torpaqların əzəli sahibləriyik və bizim orada olmadığımız bir vəziyyətdə seçkilərin keçirilməsi, aparılması çox gülüncdür. Biz eyni zamanda beynəlxalq təşkilatları və dünya ictimaiyyətinə də çağırış edirik ki, bir daha Ermənistanın təcavüzkar olduğunu onlara xatırlatsın və biz Azərbaycanlıların ora geri dönməsi üçün və ərazilərimizin işğaldan azad olunması üçün səylərini çoxaltsınlar. Əks halda Azərbaycan Respublikası öz suveren ərazilərində yeganə suveren kimi öz ərazilərini istənilən vaxt işğaldan azad etmək hüququna və istənilən zaman orada seçki keçirmək səlahiyyətlərinə malikdir və bu qanunsuz saxta seçkilərin heç bir əsası yoxdur. Xarici İşlər Nazirliyi də bəyan edir ki, bir reallıq var. Hərbi təcavüz, işğal, etnik təmizləmə. Qanunsuz əməllər halında hansı seçkidən danışırsansa danış, nə bu hazırlanan tamaşa, nə də onun nəticələri beynəlxalq ictimaiyyət tərəfindən tanınmır və tanınmayacaq. Azərbaycanın işğal olunmuş torpaqlarında işğalçı Ermənistan tərəfindən yaradılmış oyuncaq rejimlə də bağlı bu eyni ilə belədir. Azərbaycan ərazilərini işğal edən Ermənistan ilk dəfə deyil ki, bu ərazilərdə dırnaqarası seçkilər və ya referendum adlandırdığı müxtəlif tamaşalar, şoular təşkil edir. Onların nəticələrinə görə isə beynəlxalq ictimaiyyət yekdilliklə Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə dəstək ifadə edir və qanunsuz rejimin eləcə də onun tərəfindən keçirilən hər hansı bir seçkilərin tanınmaması ilə bağlı prinsipial mövqeyini bəyan edir. Ermənistanın Azərbaycanın işğal olunmuş ərazilərində qondarma, yerli idarəetmə orqanlarına seçkiləri demokratiyanın göstəricisi kimi təqdim etməsi cəhdləri heç bir məntiqə sığmır. Ermənistan hökuməti Azərbaycanın işğal olunmuş Qarabağ bölgəsində dırnaqarası demokratiya ixracının yalançı görüntüsünü yaratmaq üçün boş yerə cəhdlər etmək əvəzinə öz vətəndaşlarının aktual problemləri barədə düşünməlidir. Xatırladaq ki, indiyə kimi işğal olunmuş Azərbaycan torpaqlarında keçirilmiş qondarma seçkilərlə bağlı beynəlxalq ictimaiyyət, o cümlədən həmsədr ölkələr bu qanunsuz əməlləri və onların nəticələrini tanımadıqlarını birmənalı şəkildə qeyd ediblər. Ermənistan tərəfinin müxtəlif ölkələrdə erməni diaspor təşkilatları və lobbist qruplarının dəstəyi ilə təşkil olunan tədbirlərdə ölkəmizin Dağlıq Qarabağ bölgəsindəki oyuncaq rejimi təbliğ etmək səylərinə, təşkil edilən qanunsuz səfərlərə, təxribat xarakterli əməllərinə rəğmən həqiqət birdir və dəyişməzdir. Həqiqət ondan ibarətdir ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz tərkib hissəsidir və bu bütün beynəlxalq sənədlərdə öz əksini tapır.